Bir neçə gündür ki, düşmənin 100-ə yaxın canlı qüvvəsini, xeyli sayda hərbi texnikasının məhv edilməsini Azərbaycan Müdafiə Nazirliyi rəsmi olaraq təsdiqləsə də, Ermənistan hakimiyyəti ölənlərin sayını gizlətməkdə, öz xalqını aldatmaqda davam edir. Hərbi ekspert Şair Amaldanov deyir ki, Azərbaycan Müdafiə Nazirliyi ictimaiyyəti son vəziyyətlə bağlı məlumatlandırsa da, Ermənistan rəhbərliyi ülkedeki sosial-iqtisadi sıxıntılardan cana doymuş xalqın qəzəbindən yayınmaq məqsədilə öz ölülərinin sayını gizlədir. Video materiallar var və o video materiallarda biz komanda məntəqələri, digər hərbi infrastrukturları o istiqamətdə düşmənin dərinliyində olan obyektlərini darmadağın edilməsi görürük. Onların bu yalanı geç-tez aşkarlığa çıxacaq, itkilər haqqında məlumat olacaq və erməni cəmiyyəti özləri bu məsələyə öz etirazını bildirəcəklər. Erməni hərbiçiləri bir neçə gündür ki, cəbhənin müxtəlif istiqamətlərində fəallıq göstərir. Bununla belə cəbhə kəndlərində yüksək əhval ruhiyyəsi olunur. Düşmən ordusunun mütəmadi atəşə məruz qoyduğu Tovuzun Ağdam kəndində həyat öz axarı ilə davam edir. Sakinlər ön cəbhədə mübariz dayanan Azərbaycan əskərinə inanır və güvənir. Qorxusu da yoxdur, heç hələ getməyimiz də yoxdur. Ordumuz da güclüdür, sağ olsunlar. Onlara da güvənirik. Cəmaat öz işindən, gücündən, təsərrüfatından məşğuldur. Bax belə. Heç bir yerə də çıxmaq fikrimiz də yoxdur, torpağımızı axıra qədər də qoruyuq. Ötən gün erməni təxribatı nəticəsində həyatını itirən Əziz Əzizovun qızı da deyir ki, onun atası da kəndi tərk etmək fikrində olmayıb. Mən deyir, evimi, kəndimi buraxıb hara gedəcəm? Cavan-cavan uşaqlar hamısı burada, mən axsaqqal kişi hara. Kənd sakinləri bir mənalı şəkildə deyir ki, öz evimizdə oturub əkin-biçin işlərimizlə məşğul olacağıq. Düşmənin mənfur niyyəti də elə ürəyində qalacaq. Aytən Əhmədova, Mədnə Niknəcad, Rüfət Bayramov, ATV Xəbər, Tovuz.